Salam dəyərli izləyicilər, əziz dostlar, hamınızı xoş gördük. Binə qəsəbəsi orta dükan deyilən yerdir. Atma keçirsən kimi sol küçədir. İdeal, super keyfiyyətli, keyfiyyətinə zəmanət verilən bir evlə sizi tanış etdim. Bunun elə həyatının bu tərəfi nəyə desin dəyərli? Mənzərəyə bax, müştərin səsinə bax. Hamı xətlərinin yeri, görüntürətlə qoyulub qaydasındadır. Pilləkanlar çox ideal, yəni baxalı materialdan yedilir. Daxil olan kimi, ev koridor sistemdir. Elektrik işidir, bütün otaqları hamısında addenli qoyulub. Sol tərəfdə mətbəxtdir. Üçün dörd yarına bir mətbəximiz var. Bunun da əboyları qoyulub. Qapılar, gözlük tam ötəşək, bütün qarı baxalı qapılardır, taxta qapılardır. Sanitar və sanuz evimiz yerləşir burada. Burada bir ay yoruma burada. Ay yorda varsa 4-5-ə. 4-5-ə ay yorda. Ne kadar boylar burada? Burada da bir dənə 4-5-ə. Otaq var. Kombi xətlərinin yerinə kimi çəkilib kontrol qaydasında. Əkizə evinin gözü olan buna atarlar. Buna atarlar 4-6 yarımız alır. Gördüyünüz kimi yuxarıda sağda ki bu yığılır, spotlar qoyulur. Dəniz rəzləri iki sotda yerləşir. Şirin suyu, qaz işi hamısı var. Sənədini sərəncandır. Qiymət 50 cəmin manat. Reallıq olsa, belə super bir evdə. Belə super bir evdə ya. Yəni, heç kim bu evin heç bir yerində çətək, qapa bilməz. Allah tabi, yəni, alanda, satana da xeyir versin, kəmin əziyyəti bitirmək olur.